Tamim'de 366 kal toplamıştı. Şimdi ise Marina Nikrasova. Marina Nikrasova'nın hareketine icazet verilir ve o hiçbir sıkıntı hissetmeden derhal gimnastika tirinin üstüne atılır ve indi hareketleri nümayiş ettirmeye başlayır. Bu məqamda idmançı müvazinətini itirdiyini, yəni müvazinətini, tarazlığını saxlamasını da müəyyən bir hərəkətlərlə örtbasdır etməlidir. Məsələn, əl-qol hərəkətləri ilə, dalğavarı hərəkətlərlə bu hərəkətə elə bir elementlər daxil etməlidir ki, sanki bu məhz belə olmalı, belə də qurulub. Və indi Marina Nikrasova buna da tədricən nail ola bilir. İki dəfə salto hərəkəti çox uğurlu alınıb, Azərbaycan gimnastı çıxışını davam etdirir. Pəncə üstündə 360 dərəcə dönmə elementi də çox uğurlu alındı. İndi yenidən idmançı məcburi elementləri nümayiş etdirir. Hələ ki, çox yaxşı alınır. Bir daha qeyd eləmək lazımdır. Və son hərəkət. Allah, Allah, çox gözəl hərəkət idi. Və mən güman edirəm ki, bu hərəkətlə, belə bir çıxışla Marina Nikrasova mükafatçıları sırasına çıxa bilər. Bəli, əlbəttə, çox uğurlu çıxış oldu. İzrail təmsilçisi Andrey Medvedevi görürük. 14-dən.